Hər vaxtınız xeyir. Görək bizim ustalarımız bu gün nə iş görür. Demək, bunlar kəmər tökürlər bu günləri. Aha. Bəybalanı görürəm. Elvin də buradadır. Ay, salam əleyküm. İşi üzrə əli, işi üzrə əli. Burada kimdir bu? Elvindir. Ha, yorulmuyor, sağ olsun. İşi üzrə əli, bəybala, işi üzrə əli. Demək, lapı-lapı qurublar. Beton tökürlər. Görək, ofis qardaşlarımız deyin edirlər. Gələn afiqdir. Salam ələküm. Usta yorulmasın, ay usta. Nədə o daşıyırsan? Palçıq, palçıq. Hə, bildim, palçıq daşıyırsan. Aha. Demək, buraları tökürlər deyəsən, hə? Bir də görək, burada kim var? Burada kim var? Burada afaləmidir. Ay, salam ələküm. Yorulmasınız, yorulmasınız. Beton tökürsünüz. Hə, yorulmuş. İki zaman da olsun. Ustalar, soruşmaq ayıb olmasın. Neçə kişi semək işlətlisiniz? Biri 12-dir, biri 15-dir. 30, 30-da niyədlər var. Amma normalda nə qədər getməlidir? Normalda 15. Yəni 2-də nə semək nətər olacaq indi? Aynı bilməm də, vurar o da 5-5 verə. Vurun, vurun, 5-5 vurun. Hamam qalıb, hələ hamam. Hamamda nə olacaq? Aha, de. Demək. Apolovka qurublar, armatur toxuyublar. İndi yaxşıdır. Allah işinizi avan eləsin.